Azərbaycanda çörəyin qiyməti arta bilər. Buna səbəb ölkədə yanacağın qiymətinin artması, eləcə də Qazaxıstan və Rusiyadan idxal etdiyimiz buğda ilə bağlıdır. Belə ki, Azərbaycan daxilində daşımalar, əkin-biçin, kənd təsərrüfatında, aqrar sahələrdə dizel yanacağından istifadə edilir. Azərbaycanda da 2 aydır ki, dizel yanacağının qiyməti 25% artıb. Və elə Azərbaycanın əsas buğda aldığı ölkələrdə Qazaxıstan və Rusiyada daşqınların olması məhsuldarlığa ciddi təsir göstərib. Bu o deməkdir ki, dünya bazarında da taxılın qiymətinin artması gözlənilir. Bəs çörəyin qiyməti hansı tarifdən bahalaşacaq? Mövzu ilə bağlı Operativ Məlumat Mərkəzi OMMİ açıqlama verən iqtisadçı ekspert Natiq Cəfərli bildirir ki, Azərbaycanda un məmulatların qiyməti daha çox xarici bazarlardan asılıdır. Səbəb isə bizim daxili tələbatımızı ödəmək üçün yerli istehsal cəmi 25%-ə kifayət edir. 75% əmtəlik un məmulatlarında istifadə olunan buğdanı biz xaricdən alırıq. Keçən il yaz əkini vaxtı Azərbaycanın əsas buğda aldığı ölkələrdə Qazaxıstan və Rusiyada daşqınların olması məhsuldarlığa ciddi təsir göstərib. Sadəcə indi hamı payızlıq buğdanın miqdarına görə qiymət siyasətini müəyyənləşdirəcəyini düşünür. Bir neçə aydan sonra payızlıq buğda bazara çıxacaq. Deyə buğdanın həcmi çox olacaqsa, bu qiymətlərin tənzimlənməsinə, çox bahalaşmamasına səbəb ola bilər. Bu xarici amildir. Daxili amil isə daha çox dizel yanacağı ilə bağlıdır. Azərbaycanda da 2 aydır ki, dizel yanacağının qiyməti 25% artıb. Birdən birə 25% qiymət artımı təbii ki, daxili bazarda qiymət formalaşmasına təsir göstərir. Buğdanın əkilməsi, biçilməsi, yığılması fermerlərə təsir göstərir. Daşınma xərcləri artır, deyə ekspert əlavə edib. İqtisadçı ekspert payız aylarında yeni ilə yaxınlaşdıqca çörəyin qiymətinin artmasını gözlədiyini bildirib. Sadəcə Azərbaycanda bir özəllik də var ki, çörəyin qiyməti ən son artırılır. Azərbaycanda çörəyin qiymətinin artmasının başqa yolları da var. Bizdə çörəyin çəkisi azaldılır. Bu da əslində qiymət artımıdır. Yəni, çörəyin çəkisi azalır, ancaq satış qiyməti dəyişmir. Digər həmsöhbətimiz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında İctimai Şuranın sədri Profesor Elşad Məmmədov məsələ ilə bağlı deyib ki, çörəyin qiymətindəki sabitliyi qorumaq üçün ilk növbədə yerli istehsalı stimullaşdırmaq lazımdır. Çünki qeyri-müəyyən dünya iqtisadiyyatındakı şəraitlər, xüsusilə qiymətlərin dünya bazarında dəyişməsi, xaldan asılılıq şəraitində daxili bazara ciddi təzyiqlər göstərir. Başqa tərəfdən biz Rusiya və Qazaxıstanla kifayət qədər konstruktiv münasibətlər qurmuşuq və ithal baxımından bir qədər mövcud ola biləcək problemlərin qarşısını almışıq. Buna baxmayaraq, yerli istehsalın stimullaşdırılması dayanıqlı şəkildə qiymətlərin sabitliyinə müsbət təsirlər göstərə bilər. İqtisadçı ekspert əlavə edib ki, dövlət müvafiq fiskal mexanizmlərdən istifadə edərək qiymətlərin sabitliyinə doğru müvafiq addımlar ata bilər. Başqa tərəfdən bir sıra hallarda sahibkarlar birbaşa qiymət artımına deyil, çörəyin çəkisinin onun keyfiyyət strukturunun dəyişdirilməsi vasitəsilə faktiki olaraq reallıqda qiymət artımına gidir ki, bunun da istehlakçılar bir çox hallarda görmür. Amma reallıqda bu da qiymət artımıdır. Bütün bunlara əsaslanaraq ekspert qeyd edib ki, əgər dünya bazarında hansısa cüzü olmayan xeyli böyük göstəricilərlə ifadə olunan qiymət dəyişiklikləri olarsa, onda Azərbaycanda da qiymətlərdəki dəyişkənlik qaçılmaz olacaq. Ekspert düşünür ki, müvafiq mexanizmlər vasitəsilə dünya bazarında qiymətlər dəyişsə belə, ölkə rəhbərliyinin bu məsələyə həssas yanaşması nəticəsində maksimum çalışılacaq ki, qiymətlərin sabitliyi qorusun